Bayramov Mirzayan görüşü fonunda Ermənistanda gərginlik artıb. Global InfoAz xəbər verir ki, xüsusilə Rusiya yönlü müxalifət hökumətə qarşı təzyiqlərini gücləndirməyə başlayıb. Bugün parlamentdə çıxış edən Ermənistan blokundan deputat Geqan Manukyan Paşinyan hökumətinin son danışıqlarla Qarabağı satdığını bildirib. Danışıqlarda müzakirə mövzularından biri iki ölkənin milli azlıqlarının haqları barədə məsələdir. Yəni Qarabağ erməniləri Azərbaycanda milli azlıqdır. Üstəlik, Arayik Karutunyan və Paşinyan tandemi Azərbaycanın sərhəd keçid məntəqəsini Qarabağ ermənilərini buradan keçirməklə qanuniləşdirdi. Yəni bütün dünyaya göstərdilər ki, onlar normal şəkildə sərhədi keçə bilirlər. Manukyan həmçinin Ermənistanın nümayəndə heyətinin tərkibində vitse-spiker Ruben Rubinyanın yer almasına da diqqət çəkib. Ruben Rubinyan Türkiyə ilə əsas danışıqları aparan simadır. Niyə o Azərbaycanla danışıqlara gedir? Bundan sonra Manukyana hakim partiyadan Arman Yeqoyan cavab verib. O, Manukyanın iddialarının əsassız olduğunu söyləyib. Yeqoyan, eyni məzmunda danışıqların Moskvada keçəcəyi halda Manukyanın belə reaksiya verəcəyinə şübhə ilə yanaşdığını deyib.